Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وَإِيَّاكُمْ أَنْ تَقْوَى İç növbədə Allah'tan qorumağı tövsiyyətlər Allah'tan həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir nəsihətdirik. Buyurun ki, Rəbbimiz öz kəlamında biz sizdən əvvəlki əhlistalı görsək deyiniz kimi sizə də Allah'tan qorumağı tövsiyyətlər. Və rəsul sonra təbrik edən rəyimizi Allah'tan onun bu evliliyini mübarək etsin, onun ailəsini xoşbəxt etsin, dünya bərabərdə. O xoşbəxtliyi ki, həqiqi xoşbəxtliyi. Hansı ki, gəl rahatlıdır, ailədə saadətdir, üzürdür, rifahdır. O xoşbəxtliyi ki, hamı arzulayır onu, lakin heç də hamısı və heç də bütün insanlar eyni şeydə görmür. Görsən, bəziləri o xoşbəxtçiliyi çox malda görür. Bəziləri o xoşbəxtçiliyi çox övladda görür. Bəziləri o xoşbəxtçiliyi çox səfər etməklə görür. Və bəziləri görmür, ilk yoxdur. Həyaldır, arzudur. Lakin həqiqətdə var. Həqiqətdə xoşbəxtçiliyi var, və o da qəlbin rahatlığıdır, hansı ki, Allah dağıdan bir paydır bəndələrdən. İstədiyi bəndələrini müvəffəq edir ona. Bu xoşbəxtliyi, hansı ki, ailədə olacaqsa, o ailədə səadət olacaq. O ailədə məhəbbət olacaq. O ailədə rifah olacaq. Ona görə bir-birinizə arzulayın da bu xoşbəxtliyi arzulayın. Həqiqi xoşbəxtliyi, hansı ki, imandadır o. Allaha imandadır. Bu dindədir. Onun görə fikir versək, insan ailə quranda Peyğəmbər sallallahu aleyhi ve sellem tövsiyə edəndə kişiyə, eləcə də qarına ailə qurmaq istəyəndə iman sahibini seçməyə tövsiyə edir. Bu yerə belə deyil. Bəyan edir ki, insanların çoxu evlənəndə dörd şeyə baxır əsas. Qadının malına baxır, gözəlliyinə baxır, nəsəbinə baxır, nəslinə baxır və dininə baxır. Və tövsiyə edir ki, sən dininə bax və dini olana bax ki, rahat olasın. Və qadına da, qadının böyüklərinə də tövsiyə edəndə din sahibi tövsiyə edir. Əgər yanınıza dinindən, əxlaqından razı olan kimsə gəlsə, onu evləndirin, yoxsa ki, yer üzündə fəsad olacaq. Və evlilik Allah qalanın bəndələri üçün yazdığı bir sünnədir. Bizdən əvvəlçilərin yoludur, peyğəmbərlərin sünnəsidir. Allah qalanın ayələrindən bir ayədir, bir nişanədir. Xəlq edir insanları. Bir kişi və bir qadın və evliliyi onlar üçün qəlbləri üçün sakinliyi edir, rahatlıq edir. Ki, rahatlıq tapsınlar, özür tapsınlar, rifah tapsınlar. Ona görə də ailə qurulanda insan baxmalıdır. Təməli necə qurulacaq bu ailə? Əgər təməli sağlam olacaqsa, ailənin gələcəyi də sağlam olacaq olar. Əksinə, toplum da sağlam olacaq. Çünki toplum, cəmiyyət, ailələrdir. Bir kişidir, bir qadındır, onlardan
dünyaya gelen övlatlardır. Onun göre de temeli düz olmalı. Ve temeli sağlam olmalı. Ve temel de sağlam olmalı için din olmalı bu ailede. İman olmalı. Ve aile kuranda insan hoşbeklik istiyor özü için. Lakin bilmek lazımdır ki bu hoşbeklik o demek değil ki ailelerde söz söhbet olmayacak. Değil. Hoşbeksiliği ailede, bu ailede söz söhbeti olması, olup olmamasıyla bağlı değil. Aksine hoşbeksiliği olur ki ailede olan söz söhbete nece ne yanaşacak? Nece yanaşacak kişi, nece yanaşacak kadın? Nece her yolunu tapacak? Ona göre aile mühim olduğu için haklar koyup dinimiz. Eğer kişi ve kadın o hakları layıkınca yerine getirdilerse, kişi özlerine düşen hakları, kadın özlerine düşen hakları, o aile sağlam olacak. Hayatın hoşbakt olacak. Ailenin hoşbaktiliği en esas da kişiden asıl. Fikir versen Peygamber sallallahu aleyhi ve sellem'in sünnesine, Allah Teala'nın kelamına göre için tövsiye edip sabretmeyi ailede kime? Kişiye. Kişiye tövsiye edip sabretmeyi. Kadına yok. İşare edip ki kişi o da esas evin yükünü taşıyan, çetinliklere katlanan, ona göre de sabretmez. Tövsiye edip buyurur ki mümin kişi mümin kadına nifret etmez. Eğer ondan beğenmediği bir ahlak görerse ondan beğendiği başka bir ahlak görer. Ve kadın da bil ki atasının evinden çıkıp gelirse erinin evine erinden yakın ona her şey olmuyor. Lakin o demek değil ki kadın hemen evini değişirse köşkü evin nizamına, intizamına, ahlakına uyacak. Bu mümkün olan bir şey değil. Çünkü yaşadığı, illerle yaşadığı bir yerde gördüğü bir ahlakı birdenbire değişmek mümkün değil. Tedricen vakt isteyip, kişiden sevr isteyip ki katlansın kadının bazı hatalarına ve bağışlamayı bacarsın, kesmeyi bacarsın ve bilsin ki kadın onun hayat yoldaşı, ömür yoldaşı dansın ki onunla bir ömür sürecek ve ne kadar sürecek bilmiyor. Onun evlatlarının anası olacak. Dünyadan ne sakata edirse ondan ona bağışlamayı, onu bağışlamayı, ona kesmeyi bacarmalıdır. O bağışlamayı bacarırsa onda saadet olacak. Çünkü kadın eğri kabukadan terk olur. Neyse ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki kadın eğri kabukadan terk olur. Ve sen istesen ki senin istediğin gibi düz olsun mümkün değil. Onun yanı tövsiyedir ki onda o eğriliği ola. Onunla müsiyet dur. O eğriliği ola onunla yaşa. Eğer düzeltmeye çalışsan sınıracaksın. Başlı başına bıraksan eğri olarak kalacak. Ve sonra bil ki aile hayatı hiç de o demek değil ki insan ancak şehvetini öldürsün diyen de olur. Şehvetini öldürsün, hayat tersini sürsün bu ünvanla değil. Dedi ki haklar var. O haklar ki onları gözlemelidir. Yerine getirmez hem kişi hem kadın. Peygamber sallallahu aleyhi ve sellem tövsiye edende Cabir'e radiyallahu anhu'ya o vakti seferden kaydırlar. Ve görür ki Cabir tenesiz. Onlardan kabak Medine'ye dahil olsun. Soruşun sebebiyle bir ki tezi teze evlenmişler. Ve Peygamber sallallahu aleyhi ve sellem'den çıkmalı görseniz ki vacip bir iş için sefere çıkıp yoksa ki teze evlenmiş
insanı Peygamber sallallahu aleyhi ve sellem özüyle sefere çıkarmazdır. Neyse mühim bir iş olur ki Peygamber sallallahu aleyhi ve sellemle sefere çıkır ve kaydandı telessiz. Ve soruşur olan telessmenin sebebini sallallahu aleyhi ve sellem ve deyir ki yeni evlendim. Ve deyir ki 9 bacısı var. Onlara bakmak için dul kadın alıp onlara kulluk etsin diye, hizmet etsin diye ve telessmenin de sebebi yeni evlenmeye olduğunu diyende Peygamber sallallahu aleyhi ve sellem deyir ki ona elkeyiz, elkeyiz. Deyir ki ona şehre dahil olmamıştan kaba deyir ki ağınla, ağınla davran. Yani kadının haklarını ver ve Allah Teala'nın da haklarını unutma. Allah Teala'nın da haklarını unutma. Ona göre baksak Peygamber sallallahu aleyhi ve sellem'in sahabelerin hayatına görürüz ki onların hayatı, evliliği hiç de şehvetlerini öldürmek için, hayatlarını sürmek için bu mühimmat olmuyor. Aksine ağıl üzerinde olur. Yaşamlarında, hayatlarında, hayatın çetinliklerine katlanmakta Abu Talha el-Ensari radiyallahu anh o evlenir ve Allah Teala ona bir evlat verir. Oğlan evlat. Ve bir gün hastalanır emin evlat. Lakin Abu Talha sefere çıkmak zaruriyetinde kalır. Ve çıkır sefere. Ve o seferde olan müddette evladı ölür. Ve seferden kaydanda hayat yoldaşı bak kadının ağlına, bak kadının hikmetine, erine karşı olan ahlakına bilir ki seferden kaydan insan darıxır ailesi. Elə kalın ki o ahlakta çarşı kişiler olaydı. Ve eri gelir soruşur evladını. Seferden gelen her bir ata kimi. Deyir ki, necə oldu uşaq? Bax verdiyiz ağla, demir öldü. Deyir ki, nəfsi indi əvvəlkindən daha rahatdır. Əvvəlkindən daha sakitdir. Və sonra gecə, gecələyin ailəsi ilə qalıqlar. Və səhər asılanda yenə soruşur evladını, istər istəməm atadır. Darıxır uşağı üçün. Hasta dert edilir. Ve kadının ona dediği cevaba bak. O hikmetli davranışa, o ağla bak. O kadında deyir ki ona, eğer görsen ki konuşu bize emanet verir. Sonra gelip emanetini isteyende neylemeliyiz? Deyir ki kaytarmalıyım. Ve deyir ki ona, öyleyse Allah verdiği emaneti apardığı için sabret. Ve Allah'tan onun savabını. Ve gezeblenir Ebu Talha. Deyir ki, gece beni karşıladın. Yedizdirdin, içizdirdin. Şehvetimi öldürdün. İndi bana bunu böyle haber versen. Ve gelir Peygamber sallallahu aleyhi ve sellem'e şikayet et. Bilir ki sallallahu aleyhi ve sellem Allah Teala sizin dünenki gecenize teaccüb etti. Teaccüblendi Allah Teala sizin dünenki ünsiyetinize, muamelerinize Allah Teala bereket verir onlara o gecelerine ve bir evladı olur. Evladı da sonradan İslam'ın en tanınmış alimlerinden hansı ki onun da 7'ye yakın evladı olur. Allah Teala bereket verir o sahabenin nesline, onların ailesinde olan rəftarına. Niyə? Çünki Allah Teala əmr edir bizə ki, ailələrimizlə yaxşı davranaq. Onlara qarşı yaxşı əxlaq göstərək. Elə bir əxlaq ki, çöldə göstərdiyimiz əxlaqdan da yaxşı. Çünki əksər insanlar görsən ki, çöldə göstərdikləri əxlaqı ailədə göstərmirlər. Çöldə ən yaxşı əxlaqdadır. Dostları ilə, yaxınları ilə. Ama elə ki, evə girdilər, sanki şişirdilər.
qışqırır, bağırır, bəzən söyür. O dərəcədə ki, evdəkilər ağlayır ki, kaş ki, gəlməyək. Kaş ki, tez gedib yataydı, sakit olaydı. Ona görə ən gözəl əxlaqi insan ailəsində göstərməlidir ki, sevinç, rifah, səadət, damiyyətdə olsun. Adi təbəssüm etməyin, xoş söz söyləməyin özü sevinçdir ailədir. Səadətin damiyyətidir, rifahın damiyyətidir. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm tövsiyə edir bizə ki, ən gözəl əxlaqda olaq ailəmizə qarşı. Və deyir ki, sizin ən xeyriniz ailəsi ilə gözəl əxlaqda olandır. Ən yaxşı əxlaqda olandır. Mən də ailəmlə ən gözəl əxlaqda olandır. Allah dala bəyimizin bu evini mübarək etsin. Yenə Allahdan diləyirəm ki, Allah dala onu və ailəsini, zürriyyətini İslam üçün, müsəlmanlar üçün, xalqımız üçün, millətimiz üçün faydalı etsin. Toplumun, cəmiyyətin düzəlməsi üçün, sağlam olması üçün səbəb etsin. Allah təala bizə istəyir faydalı etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəyir-i muslimin min kulli zəmin fəstəğfirunəhu və ətubu ilayh.